Rusya Xarici Siyasət İnstitutunun direktoru politolog Sergey Panteleyev Ermənistan mətbuatına müsahibəsində bir sıra maraqlı məqamlara toxunub və rəsmi İrəvanı həm təhqiratı, həm də açıq şəkildə təhdid edərək qeyd edib ki, Moskvanın başı Ukraynadakı müharibəyə qarışsa da, Cənubi Qafqaz regionu Rusiya üçün həyati önəm daşımaqda davam edir. Politolog qeyd edib ki, Ukrayna ilə bağlı problem ona görə yaranıb ki, Rusiya uzun müddətdir ki, öz qırmızı xəttlərini müəyyənləşdirir. Lakin nə Ukrayna rəhbərliyi, nə də ki, Ukrayna rəhbərliyinin siyasətini müəyyən edənlər bunu başa düşmədilər. Rusiya göstərdi ki, o hələ də dərk edilməsi çətin olan çox çətin qərarlar qəbul etməkdə qadirdir. Lakin biz Ermənistanın vəziyyətin girovuna çevrilməsi istəməzdik. Eyni zamanda biz başa düşürük ki, İran da var və onun da bu regionla bağlı öz planları mövcuddur. Daha sonra Panteleyev erməniləri hədələyib ki, Rusiya regiondan getsə, onun yerini Türkiyə dolduracaq və Moskva qətiyyən bunu istəmir. Başa düşürük ki, Rusiya və kollektiv təhlükəsinin müqaviləsi təşkilatı getsə, kimsə bu boşluğu doldurmaq istəyəcək. NATO gəlsə, alyansı kimin qoşunları təmsil edəcək? Bəziləri ilə düşünür ki, bu ya Fransa, ya da Amerika Birləşmiş Ştatları olacaq, amma bu belə deyil. Həmin ölkə Türkiyə olacaq. Belə də vəziyyət necə ola bilər? Rusiya bunu çox gözəl anlayır və Rusiya regionuna çıxmaq istəmir və getmək niyyətində də deyil. Erməniləri hədələyərək Ukraynanın aqibətindən dərs götürməyə çağıran Rusiyalı politolog Ermənistanın eyni zamanda iki kresloda oturmasının mümkünsüz olduğuna da işarə edib. Bu o deməkdir ki, siz həm Rusiya ilə, həm də eyni zamanda Rusiya ilə müharibə edənlərlə dostsunuz. Bu utopiyadır. Üzvü olduğumuz Avrasiya İqtisadi İttifaqının ilk növbədə iqtisadiyyata bağlı olduğunu nəzərdə tutan real siyasətimiz var. Yeri gəlmişkən, Ermənistanın Avrasiya İqtisadi İttifaqında iştirakdan çox ciddi faydalar əldə etdiyi məlumdur və biz onu çox yaxşı başa düşürük. Göründüyü kimi, Rusiyalı politolog Ermənistanı həm siyasi, həm hərbi, həm də iqtisadi baxımdan açıq şəkildə təhdid edən açıqlamalar verir və Ermənistan mətbuatı da bunu canla başla yaymayır. Bu, bir tərəfdən erməni mediasında Rusiyanın təsirinin kifayət qədər güclü olduğunu göstərirsə, digər tərəfdən isə Ermənistanın Rusiyadan bütün cəhətlərdən asılı olduğunu, onun Fransa başda olmaqla qərb apardığı siyasi oyunların isə görüntü xarakteri daşıdığını növbəti dəfə sübut edir.